Luqansk vilayəti Ukraynanın 24 vilayətindən biri. Diqqət, bu videoda çəkilən kadrlar təzə kadrlar olmaya bilər. Luqansk vilayətinin böyüklüyü 26700 kvadrat kilometrdir. Luqansk vilayətinin bir hissəsi həmçinin Donbas deyilən bölgəyə aiddir. Donbas deyilən yer kömür ehtiyatları olan bir bölgədir. Vilayət 3 iyun 1938-ci ildə yaradılıbdır. Gəlin vilayətin vəziyyətinə 2014-cü ildən əvvəl baxaq. Bu vilayətdə 2014-cü ilə qədər 2.240.000 adam yaşayırdı. Buranın iqtisadi gəlir yerləri əsasən ağır sənayedən asılı idi. Kömür, metallurgiya, maşın qayırma vilayətin əsas gəlir yerləri idi. Lakin hal-hazırda Luqansk vilayəti çox pis gündədir. 2014-cü ildə burada müharibə başladı. Müharibədən sonra isə buranın iqtisadi vəziyyəti heç yaxşı deyil. Çoxlu mədənlər və fərqli zavodlar bağlandı. Bu vilayətə həmçinin Luqansk, Alchevsk, Severodonetsk, Lysychansk şəhərlər daxildir. Bu gün vilayətin təxminən 99.3% işğal altındadır. Bura həmçinin Ukraynanın Xarkov və Donetsk vilayəti ilə həmsərhəddir. Həmçinin Luqansk vilayətinin Rusiya ilə də sərhədi mövcuddur.